bu İlkin Süleymanov belə çıxır ki, uşağın tək ölümü üçün yox, tək uşağı öldürmək üstündə yox və təcavüz üstündə də məhkum olunacaq. Demək bu adam əgər sübut olunsa, türmədə bunun adı olacaq. Birincisi uşağa təcavüz edən Belədirmi? Elədir. İkincisi olacaq uşağı öldürən. İndi bunun vəkili var. Bunun işin vəkil qoruyur. Dövlət ona nə deyirlər? Hüquq müdafiəçisi. Hüquq müdafiəçisi. Advokat. Və bu adamın o qədər savatsızdır. Üzr istəyirəm. Hansı ki, Azərbaycanda advokat deyilən bir şey yoxdur. İndi ona qaydacıq hə, biz sənin. Qay, qaydacıq ona. Bu adam bunun vəkilidir və indidən hamı da gördü ki, bu nə qədər savatsız bir vəkildir. Yəni ki, buna deyirlər ki, ə, hansısa bir sait deyir ki, ə, İlkin Süleymanov bu sözü deyib, bu sübut advokatin işi nədir? Vəkilin işi sübut etmək, düzdürümü? Bu adam mə? bəli, onun müdafiə etmək istəyir, amma əlində heç bir sübut olmadan çıxıb ə, öz səsi ilə deyir ki, xeyr, elə olmayıb. Sən bir dokument göstər. Sən elə boş sözlənd deyəcəksən, bunu boş sözlə bunu qoruyacaqsanmı? İndi bu 2 sualım var. Birincisi budur ki, vəkil sistemi Azərbaycanda. İndi sən görmüsən bu sistemin içində olmusa, bir bundan xahiş edərdim öz fikrimi deyərdin. Bir də ki, türməli içində ona da sən çox gözəl başın çıxır. Yəni türmənin içində bu əgər Sülümanov təcavüz uşağa uşağa qarşı 10 yaşındakı uşağa qarşı təcavüz üstündə düşsə, onu nə gözləyir? Bax bu iki sual. Mən isə bir söz deyim, e, sizin ola bilsin bu Azərbaycanın hüquq uşnaçıları barəsində informasiyaçı yoxdur, məlumatı yoxdur. O subutdaşı, o sənəd deyəsən, dokument deyəsən, subut deyəsən, lap belə götürsün kameraya çəksin, gətirsin, göstərsin. Azərbaycan da vəkil söhbəti yayılan söhbətdir bu. Bu nəyə görə? Prosta adı olsun, qalıcı olsun ki, ə e, bu rəsmi oldu Yakub. Görək bu belə bir şeylər var. Vəkili hiç sual verən yoxdur. Hay hə, mən o 5 dənə sud keçmişəm. Mən vəkil nəsə orada dursun, söz desin. Vəkil elə Sən bek sudundasın da bu vəkilin nə rolu oldu? Heç bir rol qaraş, nə vəkil. Vəkil hiç ağzını açıb bilməz. Vəkil ağzını açanda elə bir ki, askərlikdə hansısa bir dənə o şeylər olur, o aseri birini çumurlar oldu. Vəkil elə bir şeydir. Ağzını açıb bilməz. Mən 5 də nə su görmüşəm. Yaşı ona icazə verməsə o danışan deyrdi de, elə bir. Danə icazə, heç danışanda da icazə vermirlər. Nə danışacaq ki orada? Azərbaycan da subut da kazat söhbəti yoxdur. Bu indi mən sənə deyirəm. Ola bilsin indi var. Mənim vaxtımda yox idi. Vəkil nədir? Vəkil. vəkil Sənin vaxtından su... indiyə kimi heç nə dəyişilməyib. Mən şəb ona... bunu fakt deyirəm, heç nə, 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 nə dəyişmir. Mən mən sənə deyirəm, bu fakt gördüyümü gözüm ilə. Vəkil ağzına açıq danışmaq Suudiya ona dedi ki, sən kimsən? Görə, ə kişi, tanımır. O da e, su tahrdadı, girmiş birnə otağa. Göyə ki kapitork azadlar. Bir dənə sudyadır nədirsə deyəsən. Bir dənə qız da yanında durub orada. Mən nə başa düşürəm. İş bilinmir kim sudyadır. Yoxsa o kağız düzəldir orada. Nə iş görür bilmirəm. Hə, sonra vəkil çıxdı qərəqdikə sən elə o vaxt da Şirvan söhbəti idi də. Ha, 15 dənə də Şirvan verilməlidir. Də, niyə? Göyə ki qiymət qalxıb, kağışın qiyməti. Məsələn də belə bir formada çıxır. Vəkil söhbəti yoxdur. Bunu yadından çıxardım. Bunu Azərbaycanlılar bütün hamısı yadından çıxartsın. Vəkil söhbəti Azərbaycanla heç bir şey rol kürməyir. oynamır. Heç bir rol oynamır. Azərbaycanda sübut, sənəd, dokument, доказательство puldur. Puldur. Və qardaşım mən sənə 100% deyirəm. Hə? Bunu deməli mənim, mənim hə. mən, nətar vəkilim kim idi? CM-ni e, məştantıqınmən Yeznə Seyid Haytını bağ evinə bir dənə sentralni telefon çəkildi. Ondan sonra şuran vəkilləri üç aysan, öz vəkilə öz usaysan. vəkil deyil orda müştərtdigimdir. Hə. Müştərtdigimə 1200 dollar o vaxt idi verildi, buna 800 dollar verildi, 1200 dollar. Axırıncı dəfədə vəkil 15 ğirvan almışdı, 15 ğirvanda gəldi, düs sudun qabı ayağzında dedi ki, 15 ğirvanda verilməli, verdi. Üz deyə bilisən ki, o vəkilləri seçiblər. Belə bir cür xarakterdə adamlar. Hamsi eyni xarakter. Həmişə belə bir, bir özdəni bir cür aparan ano, anormal formasında. Belə yavaş Hə yavaş-yavaş danış. Hə 1500 tə verilməliydi 15 irvand da. Şübhə verildiyə yani, görə Azərbaycanda belə bir söhbət yoxdur, qardaş. Bunu yaduzdan çıxardın. Bunun heç fikirləşəsiz ki, ay yo, yaxşı vaxtlar var, elə bir söhbət yoxdur. Nəyə deyirsən, spor eləyərəm, qardaş. Nəyə deyirsən, spor eləyərəm, bəki söhbəti yoxdur. Azərbaycanda qanunu danışasan, hansısa bir işi dakazat edip yola veresen öyle bir şey yoktu. Bunu bildik. Ha kaldı ki ...Türma'daki sohbet Bu idealni sohbetler ki vardı kabardaki falan kes falan statyana geldi onun yeri budu falan besmi. Şimdi o kadar der niye gitmiyorlar? Bu soruca zona gelen kimi o adam kamera gelen kimi der ki ben bu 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 statyalarına gelmişim. Ona göre de Çox bu digənə də savassızlıqdan irəli gəlir. O ideyə o vaxt Sovet hökumətinin dövrünə qalan, idealin oğlanlar e, başdırırlar Paideyə getmə. İndi bir az hökumət e, dustağları sıxdığına görə, bunlarlar bunlar da həmin adam deyir ki, "Git yerü tanı, otur bir qırağda qarışma cinən, sənin haçan dərnə getməlisən." Hə dərnə getmə. Bu dal momentlərnə getmirlər. Ancaq Paideyə olmalı olduğu yer olmalı o gedə. Həmin bu adam ki, təcavüz üstündə oturan adam. Aypa ideya, dərinə gəlsə o hökumətin ona verdiyi statyanın onun oğlanlığı seçilmir? Ha. Bəli. Yo, tutaq ki bir adama şərləyiblər, tutaq ki. Allah canını səlamətsiz. Bizim oğurlarımız olub sərəqə düşüblər təcavüzlə. Oğruy. Qaranı qoyanı oğruy ki, sındırmaq üçün hökumət onu təcavüzlə, güya ki təcavüzlə batırır soku oğrudur. Uşaqlar bəs necə razı bir şey deyirlər ki, bu adamın əgər var, həqiqətən bu statya buna aiddir yoxsa yox? Cinayət aləmi Çox dərin bir dünyadır. Ayso, çox dərin bir dünyadır. Sirri az olduqca güclüdür. Sən təsəvvür et ki, dünyada özünə yer eləmiş bir qanundur. Yazılmamış qanun. Bunu bilməmayın nə tərar olur? Adi bir dən polis sistemi nə qədər? 2-3 nəfərin içində nə olsun, qoy nə bilərəm, 10000 polis bir dənə işi yerinə çatdırsa. Sən gör nə ne, qədər neçə milyard ustaq var dünyada. Onda sənin bu sözündən sonra mənim ağlıma bir fikir girdi. Buyur. Bu uşağın oğurlanması, Əli. Nərmin Balanın oğurlanması, bəli. 40 gün tapılmaması Nə? və axırda da yandırılıb atılması kənddə -hə. polis tərəfindən heç bir məsələ bir olmadı. Amma yaxşı bağışda yenə də görüm mənim sözümü, fikrimi özü çatdırım sizə. Yəni əgər həmin uşaq itən günü -hə. hansısa bir belə çıxır da, indi belə çıxır. Əgər bu polis bu bacarmadısə bu uşağı tapmağı, -hə. ola bilərdi mi? Ola bilərdi mi? Hansısa bir ıı, bu kriminal aləmdəki uşaqlardan xahiş olunub idi. Bu işin üstünə açdılar. Bu yəni bu ola ola bilərdi mi belə bir şey? İndi, indi mən sizə bir şeyin incəliklərini deyim də bu, bunun. Halbuki bu vəkillərdir, sledvitirlərdir. Yəni ki bu dəlneşi həyatda kəkməkdə bu qutarlar. Müstəntiqlər, ha, müstəntiqlər də bunları göndərilər türmələrdə işləməyə ki, dustaqlardan öyrənsinlər ki, dustaqlardan öyrənsinlər. Ki kriminal alam nədir? Krim iş, işin üstün necə açılmaq olar, hansı iş necə baş verir, nə tərbəş verir? Deməli bunları e, e, məşq üçün nə tərdil o Azərbaycan dilində işi demə gedirlər orada praktika praktika ilə danuşsan məsəl. Praktikiyə bular zonda işləmələr. Birsən bu niyə məsəl? Polis özü dustaqdan öyrənir. İndi sən təsəvvür eləyin ki, o yoxdur, aça bilmədilər uşağın üstün 40 gün. Hə. Var, açmaq istəmədilər səhərlənkarlıqdan savatsızlığa ça bilməzlar. A, yox, elə el şey yoxdur. Onlar prosta ona sərf eləmədi və yaxud da hansı bir şeyə gəlmədi. Yox, mən əvvəl gündən dedim. Dedim, əgər bir e, Allah eləməsin, bir pullunun, imkanının, bir müğənninin məşhurun uşaq içisi idi. Onu mə, mən dedim, onu o kəftə onu bir günə tapardılar. Hər toyuq hinini axtarardılar. Hər toyuq itini nə axtarardılar ki itdünusunu axtarardılar ki bu adamın uşağı tapardılar bu evdən. Bizim... Deməli belə çıxır ki, birinci süy saylankarlıq ediblər. Bir də ki, bunların savada çatmayıb ki bu uşağı tapsınlar. Mən belə fikirləşirəm. Əgər belə bir iş olsa, Allah eləməmiş birin bir uşağı idisə, 2 gün, 3 gün tapmadılarsa, gələ məcburam itə yox, gedəm kriminal aləmin uşaqlarına deyəm ki, onlar tapsın. Belə mi çıxır? Kriminal aləmin uşaqları üçün işim görməz. Bir də ki çə. Bax ah, bu uşaq itib. Bunu tapa bilmirdin. Kriminal aləmdə belədir ki, ə, kimsə fəlib, düzgün hərəkət eləməyib, onlar öz üsulları ilə həmin adamı nakazat edir. Başa düşdüm. İndi gəl tutulmadan danışaq. Tutaq ki bu İlkin Süleymanov gəlib türməyə. Bəli. Bu adamı statiya veriblər, təcavüz. Sən desən ki, sən dərinin paydayı soruşursan, yoxsa Yox, yox, mən indiki bax sən bildiyini soruşuram ki, bu adamı veriblər statiyanı? Təcavüz. Heç bir əhəmiyyəti yoxdur. Çünki niyə görə? Bu İlkin desən, kimdirsən, hansı məradındandır. Hə. O Ay o hərəkəti eliyibsə, onun işi çox çətindir. Yaxşı nə biləcəksən sən bu eliy bu şey. Bu bu fakt bugünkü günə kimi buna sübut olunmayıb. Ay kişinin olsun, sübut olunmayıb. Bu dustaq aləmi belə bir aləmdir ki, çeyrek-çeyres onun yerinə çatacaqlar. Kişivananın, Malyananın bu ona, o buna yerinə çatacaqlar ki, həqiqətən də bu yani belə bu bu qalmayacaq. Bunun dəqiqliyini öyrənmək istəyirəm. Hə, onu da cinayət eləmir ki, özünün təmizliyinə görə. Ona görə yox, gəlün ay polis, şey bunu bıraxın bu, bu hərəkəti eləmir yox. Çox oğlanlar bilməlidir biz kiminlə otururuq. Mənim e, barakamda kim oturur, kim durur. Mənim e, qardaşlarımla kim görüşür, kim məni. Bə bunu necə necə buna addını seçilmək lazımdır. Bəli, yoxsa stasion oğlan tanımazlar ki, o nə deməydir. Bizə gəlsə pulis gətirib deyəcək ki, bu nə bilmə indi ən əsgər hərəkət edib e, və ya hətta hansısa bir oğlan varsa ən əsgər hərəkət edib ona götürüblər şeylə ölümünə üstətiyə veriblər. O bu bombo şey oğlandı yes, il, sürü, ki, belə şey olmaz axı. Başa düşdüm. Bəs onun dərinlikləri var. Ullarla, illərlə patsamneniya qalan bu söhbət var, srokda patsamneniya. Şübhəli. Baş bax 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 mən qorxuram ki, bu bunu salalar içərir. Onu nə edirlər? Ona bir yani, dənə dilini koyka verirlər ki, sən heç kimə, heç kimə heçnə verməcəksən. Ha. Verirlər 3 il, 5 il. Onun razbiratelstvo gedir dustağlar arasında. Dəqiqləşdirmir. İdeya budur cinayət aləmi budur. Bu deyir ki, sən şey polis buna ad qoydu, mən də götürməyə bilmirəm. Rəis, rəis öz e, paçini onunсына dedi ki, bu işi bağlamaq lazımdır, yerinə çötün də gəldi ki, sədə sən bunu eləmisin, gəl bağla, yer çıxdı. Elə şey yoxdur. Cinayət aləmi çox dərin aləmdir. Orda onu maraqlandırırlar. Oğlan var, əskik, əskik idi, gedib kiməsə bir dənə dana əlində dəryazla ot biçəndə ayağını çəkib ona veribləri ki, bıçaqladı adamı, gəldi suruqqa. Ha bu da başdırırlar otu-otu gəzmə, çağırırlar, götürdürürlər deyirlər, gördüsən, bu sən, bu sən, yörünə çatdırlar axı. Heç sənin üçün xəbərin olmur. Burdan ora maliyəyə gedir, ordan bura evlə zonlar var, düstələr bir-birini tanır. Sən anadan olub hara kimi böyümüsən, ora kimisən maraqlanıb tapırlar. Kimsən nə edirsən, nə doğuşsan, hansı hərəkətin olub, nə olmayıb, hər də askerlik eləmisən, məktəbin nədir, kim uşaqların, hansı uşaqlarla oturdur eləmisən. Buların hamısı Onun üstətiyəsin. Hə, ayam yerinə çatcalar sizin sualınızın cavabı ki. Bəli, bəli. Bu onun hərəkətidir. Vay onun halına. A, bax yaxşı, gəl onda ömrünün ağrına birinci... kimisi yoxda, o o tən dəvərdə tualet təmizləmə idi. O birsidir, bu birsidir. Hamsı onun abzalovcasıdır. O bir də ki, o heç kimə heç nə verə bilməz. Heç kimin yanında otura bilməz. Roşuq onların barkı ayrı olur. İndi o çox dərin şö. Rusiyada hamı bəli. bilir ki, hamı bilir ki, Rusiyadakı belə adamlar çox yaşamırlar. Şimdi özlerin asıllar. Bunu kavuçkada. Ama Azerbaycan'da mele gelir bir balazı başka zürdü de biraz. Azerbaycan'da biraz o şey yapıyor. bir balazı. Bili çok joskudur. Mülayim yani ki biraz yola verirler de. Hadi boşa düşünler. Yani bir sene terdi. Derde gelmiyor. Şimdi o, o orların, büyük kardeşlerin öz kirədi. İstedələr hansı fitvani verərlər. Amma ki belə. Yo, belə belənsidirəm. Elə belə. Özarların. Öz Həbəsiniz get, be, bir dənə belə bir sual var. Get həyatı yaşa. Nəcis. No, yəni sənin həyatun nədir bu? bu get, hə get orada yaşa o həyatı. Yəni onlar da olmasa bu zonun için kim görəcək? Ki? Başa düşdüm. Burada saxlayaq ağa. Başa düşdüysə sənin canı yerəm. Ağalım oh, mən.